Deməli 81-ci sual. Aha. 7-yə, 8-ə, 9-a, 10-a ədədlərinə bölündükdə qalıqda 2 alınan ən kiçik çox rəqəmli ədədi soruşur bizdən. Yaxşı, bu ədəd 7-yə, 8-ə, 9-a, 10-a bölünəndə qalıqda 2 qalırsa, bu ədəddən mən ikisini çıxsam, həm 7-yə, həm 8-ə, həm də 9-a, həm də 10-a bölünəcək. Yaxşı, bunu tapmaq üçün nə etməliyəm? Deməli, biz əkop 7, 8, 9 və 10-a tapmalıyıq. Yaxşı, gəlin baxaq. 7-ni ayıraq sadə vuruqlarına, 9-u ayıraq sadə vuruqlarına, 8-i ayıraq və 10-u ayıraq sadə vuruqlarına. İndi bu bərabər olacaq 10 vurulsun. Burada olmayan bu 2 dənə 2-dir. Bu 2 dənə 3-ün heç biri yoxdur və 7-miz də burada yoxdur. Hasil. Bu bərabər olacaq 360 vur 7, 2500 deməli 20 eləyər. Yaxşı, A-2-miz indi bizdə 2520-dirsə, onda A bərabərdir buradan alarıq 2522. Deməli, biz 2522-ni ən kiçik çox rəqəmli ədəd budur ki, 7-yə, 8-ə, 9-a, 10-a bölünükdə qalıqda 2 qalır. Onda cavabımız eləyər 2522. Keçək növbəti 82-ci suala. Deməli, 2 rəqəmli AB üzərinə gəlsin BA bərabərdir 66 vurulsun A-5 şərtini ödəyən 2 rəqəmli AB ədədini tapın. Yaxşı, 2 rəqəmli ədədin açılışını tətbiq eləyək. Onda A, B 2 rəqəmli ədədin açılışı 10A üzərinə gəlsin B. Üzərinə gəlsin BA-da açılış olacaq 10B üzərinə gəlsin A. Bu bərabərdir 66 vurulsun A-B-yə. Yaxşı, bu 10A, bu da 1A elədi 11A və B üzərinə gəlsin 10B-də 11B. Bu bərabərdir 66 vurulsun A-B-yə. Buradan hər ikisindən 11-i çıxartsaq mötərizə xaricinə, üzərinə gəlsin B bərabərdir 66 vurulsun A-B-yə. Hər tərəfi 11-ə bölsəm, yəni buranı da 11-ə bölüm, bunu da 11-ə bölsəm, A plus B bərabərdir 6 vurulsun A-B. Bu da bərabərdir, buradan da alınır. A plus B bərabərdir 6 çıxılsın 6B. 6B-ni bu tərəfə keçirsəm, A-nı bu tərəfə keçirsəm, 7B bərabərdir 5A alaram. Bu da nə vaxt ödənər uşaqlar? Təbii ki, B bərabərdir 5, A bərabərdir 7 olduqda. Onda AB 2 rəqəmli ədədi də bizdə 75 olacaq. 82-ci sualda da 75. 83-cü suala baxaq. Deməli, A-nın hansı ən böyük qiymətində belə bir 4 rəqəmli ədədimiz var. Bu ədədin deyir ki, 45-ə bölünməsində alınan 45-ə tam bölünər. A və B-nin, yox, A-nın təkcə A-nın hansı ən böyük tam qiymətində. Yaxşı, 45-ə bölməni biz bilirik ki, ədəd həm 5-ə, həm də 9-a tam bölünərsə, bu ədəd 45-ə bölünər də. Niyə? Çünki 5 ilə 9 45-in bölənləridir və qarşılıqlı sadədir. Buna görə həm 5-ə, həm də 9-a bölünən ədədlər həm də 45-ə bölünəcək. İndi gəlin baxaq. İndi bu ədədin 5-ə və 9-a bölünməsini yoxlayaq. Birinci 5-ə bölünməni yoxlayaq. 5-ə bölünməsi üçün bu B-miz ya 0 olmalıdır. Yəni sonumuz ədədin sonu ya 0 ilə bitməlidir, ya da 5 ilə. B bərabərdir 0 ola bilər. Bir də ikinci halda B bərabərdir 5 ola bilər. Gəlin görək B bərabərdir 0 olsa nə olacaq? 4 üzərinə gəlsin, A üzərinə gəlsin, 9 üstə gəlsin 0. Burada bərabər olacaq. A üzərinə gəlsin 13-ə. İndi bu ədədin 9-a bölünməsi üçün A-mız neçə olmalıdır? 4 olsa 9-a bölünərdir, elə deyil. 4 yox, daha doğrusu 5 olsa 18 eləyəcəyimiz 9-a bölünər. İndi B bərabərdir 5 olduğu halı yoxlayaq. 4 üzərinə gəlsin, A üzərinə gəlsin, 9 üstə gəl, 5. Burada alarıq ki, 18 üzərinə gəlsin A. Yaxşı, bu nə vaxt 9-a bölünər? A bərabərdir 0 olsa və bir də bu A-ya biz 0-dan böyük, 9-dan kiçik qiymət, hər bir qiyməti deyə bilərik axı. Yaxşı, A-ya 9 da versək, cəmimiz 27 olar və bu da 9-a bölünəcəkdir, elə deyil. Onda biz A-ya 5, 0, 9 qiymətlərini verə bilərik. Yaxşı, ən böyük qiymətimiz bizim neçə olacaq onda? 9 olacaq uşaqlar. Keçək 84-cü suala. AB natural ədədləri üçün A bərabərdir 3B olarsa,
Yine bayaqki sualdan da A bərabərdir 3B-dir. Onda bizim əkobumuz A-nın əvəzinə 3B-ni yazsaq, 3B ilə B-yə əkob nəyə bərabər olar uşaqlar? Bölünənə də elə deyil 3B-yə. Və bunun qiymətini verib bizdə 21-dir. Yaxşı 3B-miz 21-dirsə, onda buradan biz B-ni 7 taparıqmı? Və A da bərabərdir 3B-dir. Onda 3B-ni neçə taparıq? 21. Bizdən də A plus B cəmini istəyirmi? 7 üzərinə gəlsin 21 də 28 olar. 84-də də cavabımız 28 eləyər. Keçək 85-ə. 85-də AB natural ədədləri üçün A bərabərdir 7B verib bu səfər. Onda əkob AB-yə, yəni əkob 7B ilə B-yə tapılmalıdır. Bu da təbii ki 7B bölünən olsun 7B-yə bərabər olacaq. Bu bərabərdir 28-ə. Onda biz B-ni buradan 4 taparıq. A bərabərdir 7B olduğundan A-nı da taparıq ki 28-dir. Bizdən də A minus B fərqini istəyir. Onda 28 çıxılsın 4, 24 taparıq sualında cavabını. Daha sonra 86-cı suala baxaq. Deməli, A bölünsün B bərabərdir 3 bölünsün B şərtini ödən AB ədədləri üçün əbob AB bərabərdir 4 olub. Bizdən də A plus B cəmini istəyir. Yaxşı. A bölü B nisbəti 3-ün 5-ə nisbəti kimi A-nı 3x, B-ni də 5x götürə bilərikmi? Gəlin görək əbob 3x-la 5x-a neçə olacaq? X hər ikisində ortaq vuruqdur. Qarşıya açsam, x vurulsun əbob 3-lə 5-ə. Bu da bərabərdir. İndi 3-lə 5 qarşılıqlı sadə ədədlər olduğu üçün onların əbobu 1-dir. X vur 1, bu da x eləyər. İndi bunun da qiyməti bizdə verib 4-dür. Şərtə görə əbob AB 4 olmalıdır. Onda x bərabərdir biz taparıq 4-dür. X 4-dürsə A-mız 12-dir, B-miz də 20-dir. Onda A plus B cəmi də bizdə eləyər 32. Sonra 87-ci sual. 87. AB natural ədədləri üçün A vurulsun B üzərinə gəlsin 3B-miz 20-dir. Yaxşı, bu B hər ikisində ortaqdır da. A plus 3, B-ni çıxarsaq A plus 3 vurulsun B bərabərdir 20 taparıq. Bizdən nə istəyir? Bizdən deyir ki, bu olarsa A-nın ala biləcəyi qiymətlərin sayını tapın. Yaxşı, A-ları tapmağımızı istəyir. Qiymət sayı istəyirsə deməli, yəni ən azından 1-dir, 2-dir, 3-dür, bilmirikdə müxtəlifdir. Yaxşı, bunları necə tapa bilərik? Gəlin görək 20 hansı 2 ədədin hasili kimi göstərə bilərik 20-ni? Ya 1 ilə 20-nin hasili 20 eləyər, ya 2 ilə 10-un hasili 20 eləyər, ya da ki 4 ilə 5-in hasili 20 eləyər. Elə deyil. İndi gəlin bu qiymətlərdə bu B ilə A-nı qiymətləndirək. İndi biz burada ya B-yə 20 verməliyik, A plus 3 1 olmalıdır, ya da tərsinə. İndi baxaq ki, A plus 3-ə 1 verə bilmirəm. Niyə? Çünki A plus 3 1-i alması üçün A mənfi 2 olmalıdır. Amma bizim şərtimizə görə AB natural ədədlərdir. Onda birinci halda B-miz bərabər olur 1-ə, A plus 3-ümüz bərabər olur 20-yə. Buradan alırıq ki, A 17-dir. İkinci halda yenə A-ya 2 verə bilmirəm. A plus 3-ə daha doğrusu 2 verə bilmirəm. Onda gərək A mənfi 2 olsun ki, mənfi 1 olsun ki, A plus 3-ümüz 2 eləsin. Onda yenə B-ni 2 qiymətləndirməliyəm. A plus 3-ün bərabər olmalıdır ona. Buradan da alacam ki, A bərabərdir 7 olacaq. Üçüncü hala baxaq. Baxın, A plus 3-ə 4 verə bilirəm. A plus 3-ə 4 versəm, B-miz onda gərək 5 eləsin. Onda A plus 3 bərabərdir 4-ə. Buradan alırıq ki, A bərabərdir 1-ə. Yaxşı, tərsinə versək, B-yə 4 versək, onda A plus 3 bərabər olacaqdır 5-ə, onda A buradan bərabər olacaqdır 2-yə. A-nın qiymət sayına baxsaq, birinci halda 1 dənə, ikinci halda da 1 dənə, üçüncü variantda isə 2 dənə A-ya qiymət tapa bilərik. Çünki A burada həm A plus 3 5 kimi qiymətləndirilə bilər, həm də 4 kimi. Cəmi neçə qiymət verə bildim A-ya? 4. Keçək 88-ci suala. Yenə AB natural ədədlərdir. A vurulsun B üzərinə gəlsin 4B-miz 18-dir. Buradan da A-nın ala biləcəyi qiymətlər sayını istəyir. Yenə B-ni mötərizə xaricində çıxarsam, A plus 4 bərabərdir 18-ə. Yaxşı qiymətləndirsəm, 1 vur 18, 18 ola bilər.
2 vur 9 18 eləyə bilər və 3 vur 6 18 eləyə bilər. Elə deyil. Gəlin qiymətləndirək. Yenə birinci halda A plus 4'ü 1 kimi qiymətləndirə bilmirəm. Məcbur B-yə 1 verməliyəm. A plus 4'üm 18 olmalıdır. Buradan A-nı tapacağım 14. İkinci halda yenə B-ni 2 kimi qiymətləndirə bilirəm. Çünki A plus 4'ü 2 deyə bilmirəm naturallıq söhbətinə görə. Burada gərək A mənfi 2 olsun ki, bizim A plus 4'ümüz 2 olsun. Yaxşı, B-yi 2 kimi qiymətləndirsəm A plus 4'üm onda məcbur 9 olacaq. Buradan da A-nı tapacağım 5'dir. Üçüncü hala baxın. Üçüncü halda yenə A plus 4 3 ola bilməz. Onda yenə burada bir variantım var. B bərabərdir 3 olmalıdır. A plus 4'üm 6 olmalıdır. Burada da A bərabərdir 2 olmalıdır. Yəni burada hər 3 hala bir dənə A-nın qiyməti uyğundur. Qiymətlər sayımız da bu sual üçün 3 eləyər. Keçək 89-cu suala. 3 rəqəmli ABC və BAC ədədləri üçün ABC çıxılsın BAC 360 olarsa A plus B cəminin ən kiçik qiymətini soruşur. Yaxşı, 3 rəqəmli ədədin açılışını yazaq. Bu 100A üzərinə gəlsin 10B üzərinə gəlsin C-dir də ABC-nin açılışı. Çıxılsın BAC-nin də açılışı 100B üzərinə gəlsin 10A üzərinə gəlsin C olacaq. Bu bizdə 360'dır. Mötərizəni açaq. 100A 10B üzərinə gəlsin C çıxılsın. Onda hər birinin işarəsi müsbət olduğuna görə qarşıda mənfidir. Onda çıxılsın 100B, çıxılsın 10A və çıxılsın C olacaq. Bu bərabərdir 360'a. Yaxşı, 100A-dan 10A-nı çıxsam 90A. 10B-dən 100B-ni çıxsam mənfi 90B. Və C-dən də C-ni çıxsam heç bunlar ixtisar getdi. Bu bərabərdir 360'a. 90'ı çıxarsam buradan mötərizə xaricinə A minus B-miz bərabərdir 360'a. Hər tərəfini 90'a bölsəm A minus B-ni tapırıq 4. İndi bizdən nə istəyir? A plus B cəminin ən kiçik qiymətini istəyir. Yaxşı, cəm özünün ən kiçik qiymətini harda alır uşaqlar? Təbii ki, bu toplananlar hər biri ən kiçik olduqda. Gəlin onda bu A minus B bərabərdir 4'dən bu AB-ni qiymətləndirək. Yaxşı, ən kiçik alması üçün mən çalışıb burada indi ilk öncə çıxılanı təyin edə bilmərəm də. Məsələn, çıxılana 1 vermiş olsam, məcbur B-yə mənfi 3 verməliyəm. B də natural ədəddir axı. Ona görə birinci gəlin, daha doğrusu azalanı təyin edə bilmərəm. Elə çıxılanı təyin eləyək. Məsələn, burada B-yə naturallıq söhbətinə görə ən kiçik mən 1 verə bilərəm də. Onda mənim azalanım da ən kiçiyi neçə ola bilər? 5. Baxın uşaqlar, bundan başqa digər variantları yoxlayanda ya B-yə 2 verəcəkdim, onda A4 olacaqdı. Onda cəmimiz getdikcə artar. Yəni ən kiçik cəmimiz A bərabərdir 5 və B bərabərdir 1 olduqda olur ki, burada da A plus B cəmin 6 tapırıq. Bu cavabımız bizim 6 olacaq. 90-cı sual. AB qarşılıqlı sadə ədədlər üçün əkob AB. Biz bilirik ki, AB qarşılıqlı sadə ədədlərdirsə, onda əkob AB bərabərdir A vur B olur. İndi A vur B-ni bizdə onda verib 390. Bizdən də A üzərinə gəlsin 30 böl B bərabərdir 28 olarsa, A-nın qiymətini tapmamızı istəyir. Yəni A bərabərdir sola. Yaxşı, bura bir məxrəcinə 1 yaza bilərəm də. İstənilən natural ədədin və yaxud da tam ədədin məxrəcini 1 kimi göstərə bilərəm. Yaxşı, ortaq məxrəc B qəbul eləsək, onda burada məxrəci B-yə vurduqda A-nı da B-yə vurmalıyıq. Üzərinə gəlsin 30 böl B, bu bərabərdir 28-ə. Məxrəcləri eynidir, ona görə eyni bir məxrəcdə AB üzərinə gəlsin 30, 28-dir. AB-nin qiyməti 390-dır. Üzərinə gəlsin 30 bölünsün B bərabərdir 28-ə. Buradan B bərabər olur. Demək, 420 böl 28-ə. Bunu da böləndə, deməli, bir dəfə, burada qalır 14, 140 da 28-ə 5 dəfə. Deməli, B-ni biz 15 tapırıq. Yaxşı, A da bərabərdir 390 böl B, yəni 15. Buradan da B-ni 2, 90'ı da 5'ə 6, 26 taparıq. Daha doğrusu A-nı. Cavabımız 26 olar. Keçək növbəti 91-ci sual. Əbob AB 6, A vur B hasili 18 olarsa, bir şey gedir uşaqlar, A vurulsun B hasili, əbob AB vurulsun əkob hasilinə bərabərdir. AB hasilinə bərabərdir. Bu həmişə doğrudur.
Yaxşı, indi bizdə AB-miz 180-dirsə, əbub AB-miz 6-dırsa, vurulsun əkob AB-yə. Buradan əkob AB-ni biz 30 taparıqmı? İndi əkobumuz 30, əbobumuz 6-dır. Bu hansı halda olar? Biri bölünən, yəni A bərabərdir 30 olsa, 36-nın bölünənidir, elə deyil. Daha doğrusu, bölünənidir. Onda əkobumuz bizim bölünənə və əbobumuz da bölənə bərabər olar da 6-ya. Onda bu A bərabərdir 30, B də bərabərdir 6 olduqda mümkündür. Yaxşı, bizdə də A plus B cəmini istəyirdim. 30 ilə 6-nın da cəmi 36 edir. 92-ci suala baxaq. Buraya yazaq 36. Deməli, belə bir ifadə var. A bərabərdir 7219 vurulsun 35274-ün kvadratı üzərinə gəlsin 3-ün 4-ə bölünməsindən alınan qalıq istəyir. Uşaqlar, biz keçən dəfə demişdik ki, toplananların, yəni 2 toplanan varsa, bunun hansı bir ədədə bölünməsindən qalıq istəyirsə, ayrıca hər bir toplananın, yəni cəmdə hər bir toplananın 4-ə bölünməsindən alınan qalıqları tapıb toplamağım kifayət eləyər. Kvadrat yazım, bu üstə gəlməni belə yazaq. Yaxşı, bu 35274 ədədi 2-yə bölünürmü? Cütlə bitir də, cüt ədəddir. Yaxşı, bunun kvadratı nə deməkdir? Bundan 2 dənə vardı, elə deyil. Onda bunların hər biri 2-yə bölünürsə, hasil olaraq bunlar 4-ə bölünürmü? Onda bu ifadədə bizim qalığımız 0 olacaqmı? Və burada da 3-ün də 4-ə bölünməsindən alınan qalıq təbii ki, 3 özüdür. Onda 0 ilə 3-ün toplanılması da, onda yekun qalığımız da bizim nə olacaq? 3 olacaq. 93-cü sual. Yenə A bərabərdir 7506 vurulsun 16551-in kvadratı bölünsün. Daha doğrusu üzərinə gəlsin 4-ün. Bu dəfə 25-ə bölünməsindən alınan qalığı istəyir. Onda hər birinin 25-ə bölünməsindən alınan qalığı tapın. Yaxşı, 25-ə bölünmə qaydası nədir? Uşaqlar, 25-ə bölünmə qaydası ədədin sonu ya 25 ilə bitməlidir, ya 2 0 ilə bitməlidir, ya 50 ilə bitməlidir, ya da 75 ilə bitməlidir. Elə deyil. İndi baxın, burada 7500 olsaydı 25-ə tam bölünərdi. 7506-dır deyə, onda bizim bunun 25-ə bölünməsindən alınan qalığımız 6 olacaqmı? Bu 16551-dir. 16550 olsaydı 25-ə tam bölünərdimi? İndi bir vahid artıbsa, deməli buradan da bizim alınan qalığımız 1 olacaqmı? 6 vurulsun 1, yekun olaraq hasilimiz 6-dır. Onda bizim bu birinci toplananda qalığımız 25-ə bölünməsindən alınan qalıq 6-dır. 4-ün də 25-ə bölünməsindən alınan qalıq 4-dür. Onda yekun olaraq bizim bu ifadənin 25-ə bölünməsindən alınan qalıq 10 edər. 94-cü sual. Mağazada kiçik, orta, böyük ölçülü akvaryumlar var. Hər bir kiçik akvaryumda 2, orta akvaryumda 4, böyük akvaryumda isə 6 balıq var. Bütün balıqların sayı 60 olarsa da ən çoxu neçə akvaryum ola bilər? Yaxşı, fərz eləyək ki, bu mağazada A dənə kiçik akvaryum var. Orta ölçülü akvaryum B saydadır və böyük ölçülü akvaryumda C saydadır. Elə deyilmi? Gəlin görək, indi biz bu mağazada neçə dənə balıq var? İndi A sayda kiçik akvaryum var və hər bir kiçik akvaryumda da 2 balıq varsa, onda 2A sayda kiçik balığım var mənim. Üstə gəlsin. Orta ölçülü akvaryum sayı B-dir. Hər akvaryumda 4 balıq varsa, bizim balıq sayımız buradan 4B eləyəcək. Və böyük ölçülü akvaryumda sayı C-dir. Hər birində 6 balıq varsa 6 C-miz və bu cəmimiz bizim 60 eləməlidir. Bizdən deyirsiniz, ən çoxu neçə akvaryum ola bilər? Yəni bu akvaryumların sayları cəmi A plus B plus C ən çoxu neçə ola bilər? Bunun ən böyük olması üçün cəm, bu toplananların hər birinin ən böyük qiymətləri mən tapmalıyam da, elə deyil ki, cəmimiz ən böyük olsun. Gəlin görək, bunları necə böyük qiymətləndirə bilərik. Uşaqlar, ifadəmizə baxsaq, görərik ki, bax bu C-nin vuruğu daha böyükdür də. Onda mən C-yə istədiyim qədər böyük qiymət verə bilmərəm də, digərlərinə nəzərən. Yəni, stabil bir, sabit bir cəmimiz var. Məsələn, belə başa düşün də, 12 manat pulumuz var. 6 manatlıq top neçədən ala bilərik? 2 dənə. Amma
Məsələn, 3 manatlıq top neçədən ala bilərik? 4 dənə də elə deyil. Yəni bu sayı mən bu vuruğu kiçik olanda daha böyük götürə bilərəm. Yaxşı, onda bunları ən kiçik götürüm ki, bunu daha böyük götürə bilim də mən buradan. C-ni də 1 götürərəm, B-ni də 1 götürərəm. Onda bizim olar 2A üzərinə gəlinsin, 4 üzərinə gəlinsin, 6 bərabərdir 60, 2A bərabərdir 50. Onda A-nı da buradan 25 taparam da, elə deyil. Aha. Onda biz də burada A-nı 25 tapdıqsa, B üzərinə gəlsin, C üzərinə gəlsin, A-nı da qiymətləndirək. 1 üzərinə gəlsin, 1 üzərinə gəlsin 25 və cəmimiz 27, ən çoxu akvarium ola bilər. Növbəti suala baxaq. 95-ci sual. M natural ədədi üçün əbob 2m-1, 2m+1 bərabərdir 4m-7 olarsa, əkob 13m-2, 15m+2-ni tapmağımızı soruşur. Yaxşı, bu biz 2m-1, 2m+1 bu bizə nəyi xatırladır? Biz tək ədədləri belə işarə eləmişdik də. 2m-1 işarə eləmişdik. Əgər m-i qiymətləndirməyə 1-dən başlasaq, 1-dən sonrasıdakı və 2m+1 də işarə eləmişdik. M-i qiymətləndirməyə başlasaydıq 0-dan. Elə deyilmi? Və bunlar bir-birindən hər ikisi tək ədədlərdə, yəni m-ə hansı qiymət versəm, bunlar hər ikisi tək ədəd eləyəcək. Və baxsaq ki, bir-birindən 2 vahid fərqlənirlər. Deməli, bunlar ardıcıl tək ədədlərdir. Ardıcıldır. Bəs biz də ardıcıl tək ədədlərdə nə demişdik? Demişdik ki, ardıcıl tək ədədlər qarşılıqlı sadədir, elə deyilmi? Ardıcıl tək ədədlər qarşılıqlı sadədir. Bəs qarşılıqlı sadə ədədlərin əbobu nəyə bərabərdir? Bilirik ki, 1-ə. Onda 4m-7 bərabərdir 1 olmalıdır. 4m8 və m də buradan 2 olmalıdır. İndi bizdə əkob ifadələrin qiymətini tapaq. 13m-2 deyirsə 24, 15-ə vuranda 2, 30, 32. 24 ilə 32-yə əkob axtarmalıyıq. Gəlin axtaraq. 24-ə ayıraq sadə vuruqlarına 2-yə 6, 2-yə 3, 3-ə 1 və 32-ni ayıraq sadə vuruqlarına 16, 2-yə 8, 2-yə 4, 2-yə 2, 2-yə 1. 32 vurulsun. Bu ikilərimiz var da, olmayan bu üçü də buradan görünür. 96-dır. Növbəti səhifəni də qara ilə yazaq. 96-cı sual. Yaxşı, qarşılıqlı sadə olan A plus 5 və B ədədləri üçün əkob. Yaxşı, qarşılıqlı sadə ədədlərin əkobu nəyə bərabərdir? Onların hasilinə. Onda A plus 5-in B-yə hasili 420-dir və burada paylama xassəsindən istifadə etsək, AB üzərinə gəlsin 5B-ni biz 420 taparıq. Bu bizim birinci tənliyimiz və ikinci bizə də verilib ki, AB üzərinə 7B-ni də özü verib 450-dir. Yaxşı, mən bu ikinci tənlikdən birinci tənlik tərəf-tərəfə çıxsam, onda 2B-mizi biz taparıq. 450-dən 420-sini çıxanda 30. Onda B-miz olar 15. Yaxşı, bizdən də elə B-ni soruşurmuş. B-də 15 olacaq. Sonra 97-ci sual. 97-ci sualda bax, bayaqlar işlədik də buna aid. Neçənci sual idi o? Baxaq. 81-ci sualda nə indi? 7-yə 8-yə 9-a bölünəndə burada qalıqda 2 istəyir. Burada isə qalıqda 1 istəyir. Onda nə etməliyik? Əkob 7, 8, 9, 10-a tapmalıyıq. Bu elədir 2520 elədir deyəsən. İndi qalıqda 1 alınması üçün üzərinə 1 əlavə eləyək. 2521 olsun cavabımız. 2521. Sonra 98-ci suala baxaq. 3 ardıcıl natural ədədin cəmi. Yaxşı, ardıcıl natural ədəd deyirsə, birin n, uşaqlar, birin n+1, birində n+2 qəbul edək. Bu üçünün cəmini istəyirsə, n+n+1, n+2. Bu bizdə nədir? 63-dür. Yaxşı, 3n+3, 63-dür. 3n-imiz 60-dır. Onda n-imiz 20-dir. Yaxşı, n-imiz 20-dirsə, birinci ədədimiz 20-dir. Onda ikincisi 21 olar, üçüncüsü də 23 olar da təbii ki. Burada ədədlərin kiçiyi ilə böyüyün hasini istəyir. Yaxşı, ədədlərin kiçiyi 20 olacaq, böyüyü də 23 olacaq. Bunların da hasili 460 eləyir də təbii ki.
Sonra 99-cu suala baxaq. ABC natural ədədləri üçün A bərabərdir B bölünsün 7 bərabərdir 2C olarsa ABC hasilinin ən kiçik qiymətini tapın. Yaxşı, hasil ən kiçik qiymətin özünü nə vaxt alar? Təbii ki, bu vurğular hər biri ən kiçik olduqda. İndi bu vurğuları da qiymətləndirmək üçün biz bu verilən ifadədən daha doğrusu bərabərlikdən istifadə edib qiymətləndirməliyik. Burada qiymətləndirəndə də ən kiçik natural ədəd neçədir? 1. Yaxşı, C-yə başlayaq 1 verməyə. C-yə 1 versək qiymətin, onda 2 vur 1, 2 eləyər. A-nı buradan 2 taparıq. B bölü 7-nin 1 olması üçün də B bərabərdir 7 olmalıdır. Elə deyil. Onda 7 vur 2 vur 1, hasilim 14 eləyək. Niyə müəllim bəs C-dən başladıq qiymətləndirməyə? Uşaqlar, çünki C-nin qarşısında əmsal var. Burada mən A-nı başlasam qiymətləndirməyə, A-ya ən kiçik 1 versəm, bu 2C bərabərdir 1, C də bərabərdir 2-də 1 tapa bilərik axı. Bu da olmaz axı, çünki C natural ədəddir. Ona görə bunun qarşısında əmsal olduğuna görə birinci qiymətləndirməyə bunu başlamalıyıq. Sonra 100-cü sual. Eyni tipli sualdır. A bərabərdir B bölü 5 bərabərdir 3C olarsa, yenə ABC hasilinin ən kiçik qiymətini istəyir. Yenə mən C-dən başlayacağım qiymətləndirməyə. Demək ki, C-yə 1 verəcəm, onda A-mız 3 olacaq. B-miz də 15 olar ki, nisbətimiz burada desən, baxaq bir dənə 2 yox, baxın C-yə 1 verdiyi qiymətimiz 2 oldu. B-ni 7-yə böləndə 2 qalıbsa, deməli onda B-miz neçə olmalıdır? 14 olmalıdır uşaqlar. Səhv yazmışıq, onda hasilimiz 28 eləyəcək bizim. Burada cavabımız 28 olar. İndi baxaq. 15-i də 5-ə bölsəm ki, 3 eləyər də cavabım. Onda B-ni də tapdım 15. Onda ABC hasilini istəyirsə 3 vur 15 vur 1, bu da 45 edər bizim cavabımız. Keçək növbəti suala. 101-ci sual. 101-ci sualda deyir ki, 7n plus 7 və 8n plus 2 ardıcıl cüt ədədlərdir. N-in ala biləcəyi qiymətlərin hasilini istəyir. Yaxşı, ardıcıl cüt ədədlərdirsə, ardıcıl. Demək ki, bunların fərqi 2 olmalıdır. Bəs hansından hansını çıxsam, hansı böyüdür, hansı kiçikdir, bu mənə verilibmi, verilməyib. Onda 2 variant götürməliyəm. Ya götürməliyəm bu 7n plus 7, 8n plus 2-dən 2 vahid böyükdür. Yəni, birinci bu gəlib, sonra bu gəlib. Onda 7n plus 7-dən, məsəl üçün də bu 6 imiş, bu 8 olub. Bu mənada. Onda 7n plus 7-dən mən çıxsam 8n plus 2-ni, bu mənim fərqim 2 olmalıdır. 7n plus 7. Ötərizəni atacaq, çıxılsın 8-dən, çıxılsın 2 bərabərdir 2-dir. 7-dən 2-ni çıxsam 5, 7-yə də 8-yə çıxanda mənfi n. Bu bərabər olmalıdır 2-yə. 5-yə nəyə çıxsam 2 eləyər. N bərabərdir 3 taparam. Bəs ikinci variantım hansı idi müəllim? Birdən ardıcıllıq belə olsa, bu böyük olsa, bu kiçik olsa, məsələn bu 4 olsa, bu 6. Onda nə edəcəm mən? Onda 8n plus 2-dən mən çıxsam 7n plus 7-ni, bu da yenə 2-yə bərabər olmalıdır. Gəlin açılışını yazaq. Çıxılsın 7-yə, çıxılsın 7 bərabərdir 2. 8-dən 7-yə çıxsaq n, 2-dən də 7-sini çıxsaq mənfi 5. Bu bərabərdir 2. Onda n bərabərdir buradan neçə alarıq? Uşaqlar 7 alarıq. İndi bizdə n-lərin hasillərini istəyir. Bir dəqiqə. Onda olacaq 3 vur 7 bərabərdir 21. 102-ci suala baxaq. Deməli 4n plus 10 və 5n plus 7 ardıcıl cüt ədədlərdir. Onda birinci variantım yenə analojidə yuxarıdakı sualdan. Onda 4n plus 10-dan mən çıxsam 5n plus 7-sin, bu 2 eləməlidir. 4n plus 10 çıxılsın 5n çıxılsın 7 bərabərdir 2. 10-dan 7-sini çıxsam 3, 4n-dən də 5n çıxsam mənfi n. Bu bərabərdir 2, onda n bərabərdir 1 taparıq. İkinci halımız hansı idi müəllim? 5n plus 7 çıxılsın 4n plus 10. Bu bərabər olmalıdır 2 uşaqlar. Onda 5n plus 7 çıxılsın 4n çıxılsın 10 bərabərdir 2. 5n-dən 4n çıxanda n çıxılsın 3 bərabərdir 2. Onda n bərabərdir taparıq 5.
Yaxşı. Burada da n-in ABC qiymətlərinin cəmini istəyir. 5 üzərinə gəlsin 1 cəmimiz də bizdə neçə olar? Uşaqlar 6 olar. Keçək 103-cü sual. X bölünsün Y bərabərdir 8, qalğımız 3-dür. Y bölünsün Z bərabərdir 5, qalğımız 6-dır. X-in son rəqəmini istəyir. Gəlin natamam bölmə əməliyyatı haqqında bölünəni tapaq. Bölünəni tapma işləmini yerinə yetirək. Onda burada x bərabər olmalıdır. 8-i vuracaqdıq y-ə, üstünə 3 gələcəkdik. Aşağıda da y bərabər olmalıdır. 5-i vuracaqdıq z-ə, üstünə 6 gələcəkdik. Yaxşı, bu əvəzləmə eləyə bilərəm də mən. Bu y-i gətirib buraya yaza bilsəm deyəndə, yəni yazsam. Onda x bərabərdir 8 vurulsun 5z plus 6 plus 3 olar. Onda buradan x bərabərdir 8-i 5-ə 40z üstə gəlsin 48 plus 3. Buradan da alınacaq x bərabərdir 40z üzərinə gəlsin 51. İndi, yaxşı, bu mənim z-im natural ədəd olduğuna görə, yaxşı, nəyi mən, hansısa natural ədədi, bu 0-la bitib də bu 40. Buna vursam mütləqdir ki, mənim sonda bu ədədin son rəqəmi 0 eləyəcək. Baxın, məsələn, 60-ı 7-yə vurum, nə bilim, 105-ə vurum, nəyəsə vururamsa da, axırdakı 0 rəqəmimi axırda 0 eləyəcək. Elə deyil. İndi bu 0-la bitir. Üzərinə bunun 1-lə bitən bir ədəd gələndə nə olacaq? Son rəqəmim onda mənim nə olacaq? 1 olacaq da, elə deyil uşaqlar. Onun cavabımız da 1 edər. Sonra keçək 104-ə. 104-cü sual. AB2 rəqəmli ədədinin 3A minus 2B ədədinə bölünməsindən alınan natamam qismət. Yaxşı, verilənlərin bircə riyazi dildə yazaq. Bölmüşük 3A minus 2B-yə. Bizim natamam qismətimiz 4 alınıb, qalğımız da 2-dir. Yenə, onda buradan AB bərabər olacaq. 4 vurulsun 3A minus 2B. Üzərinə gəlsin bu qalıq. AB-nin açılışını yazsaq 10A üzərinə gəlsin B bərabərdir 12A çıxılsın 8B üzərinə gəlsin 2. Yaxşı, buradan keçirdək bu tərəfə bunu, bunu da keçirdək bu tərəfə. 8B burada mənfidir, bura müsbətlə keçirik olacaq 9B, bu da mənfi 2-yə qalacaq 11-dən 12-sini çıxanda. Bu bərabərdir 2-yə. İndi bizdən A üzərinə gəlsin B-ni istəyir. Yaxşı, gəlin burada AB-ni qiymətləndirək. Uşaqlar, bizim fərqimiz cütdürmü? Elə deyil, cüt ədəddir də 2. 2A bu hasildə nəyi cüt ədədə vursam cüt eləyəcəkdir, elə deyil. Yaxşı, indi nədən cüt ədədə çıxsaq cüt qalar? Təbii ki, cüt ədəddən. Onda 9B cüt eləməlidir. Yaxşı, təki nəyə vuranda cüt eləyir? Təbii ki, cütə. Onda qiymətləndirən zaman B-ni mən birinci başlayayım 2-dən qiymətləndirməyə. B-yə 2 deyim. B-yə 2 desəm, olacaq 18 çıxılsın 2-yə bərabərdir 2. Buradan A-nı tapacağım 8. Və B-yə digər növbəti 4-ü verəndə artıq bu A-nı daha böyük ədəd tapacağım. Çünki 36 çıxılsın 2-yə bərabərdir 2. 2-yə bərabərdir 34. A bərabərdir 17. Bu isə olmaz. Niyə? 2 rəqəmli ədəddir axı A. A maksimum 9 ola bilər. A böyüdür 0, kiçikdir 9 bərabərliyi ödənmir burada. Amma ödənməlidir. Onda A-nı da B-yə 2 verməliyəm ki, deməli A-nı da olsun 8. Yalnız bu qiymətlər də ödənir. Yaxşı, bizdən də A plus B cəmini istəyirdi zaten. 2 üzərinə gəlsin 8. Bizim də cəmimiz 10 edər uşaqlar. Sonra növbəti 105-ci sual. Ətraflı yazı tələb olunan suallardır. Deməli, diaqramda natural ədədin müxtəlif sadə vurğuları və onların sayı verilmişdir. A ədədin sadə vurğuları hasil şəklində yazın və onun sadə vurğuların sayını tapın. Yaxşı, yazaq ki, A bərabərdir. Müxtəlif sadə vurğular əsaslar idi də. Gəlin əsasları yazaq. Sonra qüvvət üslərini tapaq. 2-dən neçə dənə idi? 3 dənə. 3-dən neçə dənədir? 7 dənə. 5-dən də 4 dənə. 5-in də üstünə 4 yazdıq. İndi bizdə sadə vurğuların ümumi sayını istəyir. Bax, müxtəlifləri istəmir. Ümumilərin isə tapanda neyin idi uşaqlar? Qüvvət üslərini toplayırdıq da. 3 üstə gəlsin 7. Üzərinə gəlsin 4. Bu da bərabərdir neçə olacaq? 14 dənə. Sonra deməli cavabımız burada 14 olacaq. 106-cı sualda yenə A ədədinin yazılışın və sadə vurğuların sayını istəyir. Yenə
əsaslarımızı yazırıq. Başaqda olanlar bizim əsaslarımızdır, müxtəliflər. Gəlin qüvvət üstlərində tamamlayaq. 2-dən 3 dənədir. 5-dən 9 dənədir. 7-dən də 4 dənədir. Onda say olaraq da ümumi sayımız 3 üzərinə gəlsin 9 gəlsin 4. 16 edər bu da. Sonra 107-ci suala baxaq. 107-ci sualda belə bir şey deyim. Yəni əvvəlcədən belə bir şey gəlin qeyd edək. Tutaq ki, bizə belə bir qrafik var və 2 dənə ədədim var. Hər ikisinin sadə vuruğu fərz edək 3-dür. Bunun sayı 3 dənədir uşaqlar. Fərz edək bunun sayı da 5 dənədir. Yəni birinci A ədədim 3+3-dür, B ədədim də 3+5-dir. Məndən əkobu istəsəm, mən nəyi götürəcəm uşaqlar? Sadə vurularına ayrılışın, yəni yazmaq ehtiyac yoxdur. 5 dənə 3 var, 3 dənə də 3 var. Böyük ədədi götürəcəkdim. Əgər burada nəsə yoxdursa, kiçikdən əlavə edəcəkdim. Sizcə bu 5 dənə 3 var da burada. Bu 3 dənə 3-ün, yəni olmaya bilər belə bir ehtimal. Yoxdur da, çünki bu 3-lər hamısı burada var. Gəlin baxaq. 5 dənə 3 yazaq bir tərəfə. Bir tərəfə də 3 dənə 3 yazaq. Bu 3 burada var. Daha hələ burada 3-lər də artıqdır. Mənə buradan 3 gətirmək yoxdur, 3 gətirmək, yəni lazım deyil. Yəni əkob tapanda biz bunun böyüsünü başqa cür, əbob tapanda isə kiçiyini götürürük. Yaxşı. Gəlin onda bu qaydaları tətbiq edib bu sualları yazaq. Yaxşı. Deməli, bu ekranı biraz da çəkək bura. İndi baxaq. İndi əkob AB-ni istəyir. Yaxşı, A ədədi hansıydı bu? Baxaq, 3+6-dır. B-də budur. B-də isə 3+4 var maksimum. Onda əkob axtaranda mənim surətimdə 3-ün qüvvətlərindən 6-nı götürəcəm. Elə deyil, böyüsünü. Yaxşı. Gələk digər vuruqlarda var axı. 7. İndi burada da yenə 7+3 var. Bir də 7+7 var. 7-nin qüvvətlərindən də əkob kimi 7+7-ni götürəcəm. Böyüsünü. Aşağıda əbob istəyir B ilə C-yə. Bunun rəngini dəyişək. Qarışdırmayaq. B ilə C-yə, yəni bunlara əbob istəyəndə nəyi götürəcəkdik? Balacanı 3-ün üstü 4 götürəcəyik. Onda burada da B ilə C bulardır. Burada da 3-ün üstü 6-nı götürəcəyik. Yaxşı, bu nisbəti tapsaq, bu 4, 6-dan 4-ü çıxsaq, 3 üstü 2-miz qalar. 7-dən də 6-sını çıxsaq, 3 üstü 1-imiz də 3 üstü 7 uşaqlar. Burada 3 üstü, burada 7 üstü 1 qalar. Yaxşı, 9 vur 7-dən nə eləyər bizdə? 63 eləyər. 108-ci sual. AB natural ədədləri yenə eyni bir qrafik verilib, vuruqları verilib. Əbob AB-mizi istəyir. Əbob nə oldu? Ən balacanı götürdük də vuruqlarda. Burada 3 üstü 2 eləyəcək, 3 vuruğumuzda və K vuruğumuzda da əbobumuz K-nın kvadratı eləyəcək. Bu bərabərdir 441-dir. Onda K kvadrat bərabərdir 3 üstü 2 bildiyimiz kimi 9-dur. 441-i bölsəm 9-a, K kvadrat bərabər 441 böl 9. Daha qoy burada elə yazın. Onda K kvadratımız bərabər eləyər. Deməli 49-a, onda K-mız bərabər olacaq. Təbii ki, müsbət 7. Da yazma ehtiyac yoxdur. Çünki K natural ədəddir. 109-cu sual. Aha. Gəlin buna bu ekranda baxaq. 109-cu sual. Nə verilib? A və B çoxluğunun elementləri müəyyən sadə ədədlərdir. Bu çoxluqların elementləri hasili uyğun olaraq A və B-dir. Bütövlükdə çoxluğun elementləri hasili uşaqlar balaca A-nın elementlərinin hasili balaca A ilə, B-nin elementlərində hasili balaca B ilə işarə ediblər. Yaxşı, bu ortaq olanlar da yoxdur. Gəlin bu ortaq olanlar hasilini bir K ilə əvəz eləyək. Onda A-nın vuruqları hasili, yəni balaca A çoxluğunun elementləri hasili. Nə olacaq? 3, 5 buradadır. 3 vur 5. Vur buradakıların da hasili K idi. Vur K. Bəs B çoxluğunun elementlərin hasilin, yəni balaca B-miz bərabər olacaq. 7 vur 2 vur. Bu ortadakı da yenə B-də də aiddir. Həm də A-ya K-ya. İndi bizdən bu ifadəni istəyir. A vur B. Yəni 3 vur 5 vur K vurulsun. 7 vur 2 vur K bölünsün. Əbob abi. Uşaqlar, əbob da həmişə bax bu orta olmurdu? Burada da əbob bu ortaqların hasili idi. Biz bunu K ilə zaten işarə elədik. Onda kvadratı olacaq K kvadrat. Yaxşı, bu K-ya bu 2-ni aparsa, bu K-nın özünü aparsa 3 vur 5 vur 7 vur 2 qalar. Bu da bərabərdir 15 vurulsun 14. 150 üstə gəlinsin.
Deməli 60 210 eləyər. Bunda hasılı 210. Sonra gəlin baxaq 110-a. AB natural elementləri müəyyən ədədlərdir. Yenə eyni bir şeydir. Buradakı ortaq hasili biz M qəbul edirik uşaqlar gəlin. Onda bu balaca A bizdə nə olacaq? A-nın elementləri hasili 7 vur 5, bir də vurulsun buradakıların da hasili M idi də. A bərabər olacaq 7 vur 5 vur M-ə. Onda balaca B bərabər olacaq 11 vur 2 vur balaca M-ə. Əbobumuz da M-dir. Əbob ortaqların hasili idi. Onu da M qəbul elədik. Yaxşı olacaq yenə 7 vur 5 vur M. Vurulsun 11 vur 2 vur M. Bu bölünsün. Deməli M-in kvadratı da əbob AB-nin kvartıdır. Bu 2M-in hasili ilə bu M-in kvartı gedər. Qalar 35 vur 22. Bu da 350 üzərinə gəlsin 70. 420 edər deyəsən. 420 olar. Onda cavabımız. Yox, 420 niyə? 35 2'ye vuranda 700, o da 70. 770 eləyər. Yox, 770 olar cavabımız. Sonra 111-ci suala baxaq. Riyaziyyat fənnindən Gəncə şəhərində keçirilən olimpiyada Şəkidən 16 nəfərimiz var. Şamaxıdan 24 nəfərimiz var. Bakıdan da 36 nəfərimiz var. Mehmanxanada hər nömrəyə bu şəhərlərin yalnız birinin şagirdlərini və hər birinə bərabər sayda olmaqla yerləşdirmək üçün ən az neçə nömrə lazımdır? Baxın uşaqlar. Məsələn, otaqların nömrələri olur da, hər hansı bir nömrə verəcəklər. Fərz eləyək 9 nömrəni. Burada əgər Şəkidən bir uşaq varsa, seçilirsə bura, bu otaqda qalan digər uşaqlar da ancaq Şəkillər olmalıdır. Şəkidən gələn şagirdlər olmalıdır. Digər otaqda ancaq Şamaxıdan gələnlər olmalıdır. Yəni qarışıq olmaz. Bax deyir ki, şəhərlərin yalnız birinin şagirdləri daxildir. Yaxşımı? Və digər tərəfdən də hər birində bərabər sayda olmaqla uşaq olmalıdır. Yaxşı, onda belə çıxır ki, bu otaqlardakı şagirdlər eyni saydadırsa, Şəkidən 16 dənə uşaq varsa, bu 16 dənə uşağın hər biri bərabər sayda bölünməlidir otaqlara. Və bu saya uyğun bu Şamaxıdakılar da bərabər sayda bölünməlidir. Yəni bu otaqdakı uşaqların sayı başqa cür. Həm 16-nın böləni olmalıdır ki, orada tam yerləşdirmə olsun, heç kim artıq qalmasın və yaxud da bir otaqda digərindən çox uşaq olmasın, az uşaq olmasın. Həm 24-ün böləni olmalıdır, həm də 36-nın böləni olmalıdır. Bu da mənə nəyi xatırladı uşaqlar? Əbobu xatırladır da. Elə deyil. Əslində ortaq olardı. Yəni əbob olması önəmli deyildi. Amma sonda bizdə məsələ şərtində deyir ki, ən azı neçə nömrə lazımdır? Ən az nömrə eləmək üçün çox-çox yerləşdirməliyəm. Maksimum çalışmalıyım ki, otaqlarda uşaqlar bərabər sayda olmaqla çox uşaq olsun. Bu da bizə əbobun tapılmasını istəyir. Gəlin ayıraq sadə vurğularımıza. 2, 4, 2, 2, 2, 1. Əslində ayırmağa ehtiyac yox idi. Yəni sadə görünürdü buradan əbobun 4 olması. Amma gəlin ayıraq, eyb yoxdur. 12, 6, 2, 3, 1 və 36, 2, 18, 2, 9, 3, 3, 3, 1. Baxın, əboblara baxın. Bir dənə 2, bu 2 dənə bizim ortaqdır. Deməli 2 vur 2, 4 sayda. Yəni biz tapdıq ki, hər otaqda 4 dənə şagird yerləşdirilə bilər. Yaxşı, Şəkidən 16 uşaq var idi. 4 otağa yığdığımsa 4 nömrə Şəkidən gələn şagirdlərə lazımdır. 24-ü 4-ə böləndə 6 nömrə bunlara lazımdır. 36-nı da 4-ə verəndə 9 dənə otaq nömrəsi, yəni başqa cür otaq sayı bunlara lazımdır. 9 üzərinə gəlinsin 4, üzərinə gəlinsin də 6. Bu da eləyər 19 dənə bizdə deməli nömrə lazımdır. Sonra 112-ci suala baxaq. Deməli, eni 18 desimetr, uzunluğu 24 desimetr olan düzbucaqlı formasında divara kvadrat şəkildə kafellərdən ən azı neçəsini itkisiz düzmək olar. Yaxşı, belə bir düzbucaqlı şəklində bizim divarımız var, fərzli. Bura 18 desimetrdir, bura 24 desimetrdir. Bura kvadrat şəkildə kafellər düzmək istəyirəm. Uşaqlar, kafellərin sayı şərtdə verib ən azı olsun. Deməli, mən maksimum ölçünü çalışıb böyük götürməliyəm.
nə qədər bacarsam, yəni ən böyük ölçülü kvadrat kafel götürməliyəm. İndi bu kafellərin sayını istəyir. Yaxşı, bu kafeli mən belə başlayacağım da düzməyə, elə deyil. Və itkim də olmasın, ha uşaqlar, şərtdə deyir ki, itkim olmasın. Bunu buradan belə düzə-düzə gedəcəm də. Bu kafelin kvadrat olduğuna görə eni ilə uzunu bərabərdirmi? Onda bu eninə də eyni ölçülü, tutaq ki, enin, nə bilim, enin, indi sayını bilmirəm də, bu cür kafellər döşənməlidir. Yəni, buradakı bu 18 olan en, bu kafellərin hər sayın eninə, ölçüsünə bölünməlidir. Həm də bu uzunluq bu kafellərin ölçüsünə bölünməlidir. Yəni en həm 18-in böləni olmalıdır, həm də 24-ün böləni olmalıdır və bizdə bu n kvadratın ölçüsü olduğuna görə eni çalışıb ən böyük götürməliyəm. Ən böyük götürməliyəm. Yenə bu bizə nəyi xatırladır? Yenə əbobu deməli tapmalıyam mən 18 ilə 24-ə. Onda bərabərdir. 18-i ayıraq. 2, 9, 3, 3, 3, 1, 24 ayıraq. 2, 12, 2, 6, 3. Daha doğrusu 2, 3, 3, 1. Aha. İndi burada əbobu tapaq. Bu 2-lərimiz ortaqdır. Bu da 3-lərimiz ortaqdır. Əbobumuz 6-dır. Yaxşı, 6-dırsa, enimiz 18-dir. Ölçüsü 6 olan neçə kafel bura yığa bilərik? Uşaqlar, 3 dənə bura yığa bilərik. 3 sayda eninə yerləşdirə bilərik. Bəs uzunluğumuz 24-dür. Bura neçədən yerləşər? 4 sayda da bura yerləşər. Onda cəmi bu düzlüğün içərisinə onda 3 vurulsun 4 bərabərdir. 12 sayda kvadrat kafel yerləşdirmək olar. Keçirik növbəti 113-cü suala. Deməli, oyun meydançasında dairəvi yolların radiusları uyğun olaraq 40 metr, 30 metr və 20 metrdir. Sürətləri 60 metr bölsün dəqiqə olan velosipedlər hərəkətə başlama müddətləri eyni düz xətt üzərində olan ABC nöqtələrinin dairəvi yollarda hərəkətə başladılar. Hər üç velosiped hərəkətə başladıqdan sonra ilk dəfə neçənci dəqiqədə eyni düz xətt üzərində olar. Yaxşı. Bizim bu çevrələrimizin radiusları 40-dır, R2-miz 30-dur və R3-müz də neçədir? 20-dir. Gəlin bu çevrələrin uzunluqlarını tapaq və hər çevrənin neçə dəqiqə gedəcək bir velosipedçi ayıraraqda onu tapmağa çalışaq uşaqlar. R1-imiz 40-dır. Onda L1-imiz bərabər olacaq 2pi R1, pi-miz də 3-dür. 6 4-ün 240 desimetr. 40 metri daha doğrusu. Bu birinci çevrənin uzunluğudur. L2-miz 2pi R2-dir. Bu da eləyəcək 6, 3, 18, 180 metrdir və L3-müz də 2pi R3, bu da 120 metrdir. Elə deyilmi? Hər birinin sürəti eynidir. Onda bunları, bu R1-ləri mən hər birini V1-ə bölsəm, V-yə daha doğrusu, hamısı da eynidir. Biz nəyi taparıq uşaqlar? Bir tam dövrü bu neçə dəqiqəyə gedəcək onu tapacağıq. Elə deyil, bir tam dövr. Yaxşı. Gəlin tapaq. Hər birini 60-a bölsək, burada qalar 4, burada qalar 3, burada da qalacaq neçə dəqiqə? 2 dəqiqə. Demək ki, bu A nöqtəsindən hərəkətə başlayan velosipedçi yenidən A-ya gəlmək üçün 4 dəqiqə vaxt sərf edir. Bu B-dən B-yə gəlmək üçün 3 dəqiqə vaxt sərf edir. Bu da C-dən, yəni yenidən C-yə gəlmək üçün 2 dəqiqə vaxt sərf edir. Amma uşaqlar, məsələnin şərtində deyir ki, bizim sualda soruşur ki, başladıqdan neçə dəqiqə sonra yenidən eyni düz xətt üzərində olarlar. Yəni bizə demir yenidən eyni nöqtədən keçərlər, eyni nöqtədə olarlar, hansı müddət sonra. Bunu soruşmur. Yaxşı, bir də ki, bu məsələnin şərtində müəyyən qədər çatışmazlıq var. Bu qeyd olunmalıdır ki, bu düz xətt, bu ABC, yəni mənim fikrimcə belədir, ABC nöqtələrini saxlayan düz xətt bu çevrələrin mərkəzlərindən keçməlidir. Yoxsa onu hesablamaq mərkəzdən keçməsə biraz çətin məsələdir. Yaxşı, indi gəlin baxaq. İndi görərik ki, uşaqlar, eyni düz xətt üzərində olma sayları bizdə artdı da, elə deyil. Əvvəl bir tam çevrəni bu fırlanıb gəlməli idi eyni başlanğıc nöqtə olmaq üçün. İndi yarım çevrə getməsə kifayət edir. Yaxşı, bu A nöqtəsindən çıxıb ümumi çevrəmiz 240 idisə, bura 120 metr olaraq gələcəkmi bu düz xətt üzərində? Yenidən bu düz xətt üzərində 120 metrdə gələcək. Bu yenidən bura əvvəl 180-də gəlirdisə,
Onun gələcək neçədə? 90-da. Əvvəl 120-də gəlirsə, indi gələcək neçədə? 60 metr sonra yenidən bu düz xətt üzərinə qayıdacaq. Uşaqlar, indi bu nəyə oxşuyur? Sanki 3 dənə başlanğıcı eyni olan 3 nöqtəmiz var və buradan bir 120 santimetrlik addımı olan bir adam başlayır hərəkətə. Burada addımı 90 santimetr olan bir adam başlayır hərəkətə. Burada da addımı 60 santimetr olan adam başlayır hərəkətə. Yaxşı, indi sual olunsa ki, hansı ən qısa məsafədə bunların addımları, ayaq izləri və yaxud da izləri üst-üstə düşəcək? Bu cür məsələləri necə həll edirdik? Çox tapırdıq da bunları, elə deyilmi? 60-a, 90-a, 120-yə. İndi gəlin əkov tapaq. 120-yə, yenə 90-a, bir də 60-a. Baxaq. 60 zaten 120-nin bölənidir. Ona görə mən 120 ilə 90-a ilə əkov tapmağım kifayətdir. Deməli, burada da 10-u çıxartsam əgər, əkov 12 ilə 9-a tapsam, biraz da işimi rahatlaşdırım, 10 vurulsun. Baxaq, 12-ni ayırsaq, 2-yə 6, 2-yə 3, 3, 1. 9-u da ayırsaq, 3-ə 3, 3, 1. Deməli, onda 12 vurulsun, böyütsün yoxdur da burada. 36, 36-nı da ona vuranda 360. Deməli, bizim əkovumuz 360-dır. Yəni, 360 santimetr sonra bunların ayaq izləri yenidən üstə düşəcək. İndi bu məsələyə qayıtsaq, burada da 360 metrlə də metr sonra bunlar neynəyəcək? Yenidən eyni bir düz xətt üzərində olacaq. Yaxşı, 360 metri, indi bizdə də zamanı istəyir. Gəlin görək, bunlar neçə dəqiqə ərzində gedəcək. Təbii ki, gedilən yolu hamısı eyni sürətlə hərəkət edirsə, hamısının zamanı eyni olacaq. Eyni hərəkətə başlayıblar, sürətləri eynidir. Gedilən yolda hamı üçün eyni olacaq. Hər hansı birində yəni tapsaq, digərləri də eyni olacaq, problem yoxdur. Yaxşı, bu ümumilikdə çevrəmiz neçə dəqiqə, neçə metr idi yolumuz? 240 idi, elə deyil uşaqlar. Bu 240-ı gedirdi 4 dəqiqə. Onda 120-sin gedəcək 2 dəqiqəyə və bizdə də məsafəmiz 360-dır. 2 dəqiqə, bu da 2 dəqiqə, onda bir dənə də 2 dəqiqə olacaq 6 dəqiqə. Yəni, başqa cür belə tənasübdə 4 dəqiqəsini 240-a gedirsə, bunun 360-ın neçə dəqiqəyə gedəcəkdir? X dəqiqə. Onda X də buradan bərabərdir. Yəni, onsuz da 6 tapacaqdıq tənasübdən. Amma belə də həll eləmək olar. Hər hansı bir çevrədə yoxlayanda yenə 6 dəqiqə, 360 metr məsafəni onlar 6 dəqiqəyə qət eləyəcəklər. Və 6 dəqiqədən sonra onlar yenidən bir düz xətt üzərində olacaqlar. Doğrudan da baxsaq, 6 dəqiqədən sonra A nöqtəsinə hərəkətə başlayan bir dənə tam kuruq vuracaq çevrəni, ikinci dəfə gəlib burada dayanacaq. A ştrix nöqtəsində. Bu 180, bir dənə tam gələcək 360 metrdir. Bir dənə də tam gələcək B nöqtəsində. Bu da 60 metr tam çevrədir. 360 olması üçün neçə kuruq gələcək? Daha doğrusu tam çevrəmiz burada 120-dir. Onda 3 kuruq gedəcək, yenə gəlib C-də duracaq. Bax, B-də bu gəlib duracaq. Bu C-də, bu da A ştrix nöqtəsində və yenidən onlar bir düz xətt üzərində olacaq. Onda burada da cavabımız bizim olar 6. Sonda isə videonu bəyənib kanala abunə olmağı unutmayaq uşaqlar. Çox sağ olun. Digər videolarda görüşmək üzərə.